İşğaldan azad olunmuş ərazilərdə ermənlərin basırdığı minalardan təmizlənmə əməliyyatları davam edir. Fövqəladə hallar Nazirliyinin xüsusi risklə xilas etmə xidmətinin əməkdaşları Ağdam rayonunda mina və partlamamış hərbi sursatlardan təmizlənmə prosesi aparır. Əməkdaşımız Şöhret Əyvazov əməliyyat haqqında son məlumatları verəcək. Salam Şöhret, buyurun söz sizdə. Salamaydın, salam Aydın, salam hörmətli tamaşaçılar. Bildirmək istəyirəm ki, biz hazırda Ağdam rayonu Qızırkängərli kənd ərazisindeyiz. Arxa tərəfdə görsənən o dağlıq ərazi e, kariyera adı ilə məşhurdur və hazırda burada görülən gördüyünüz kimi arxa hissədə Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri mina axtarma əməliyyatları aparır. Bildirmək istəyirəm ki, e, 93-cü 1993 1993-cü ildə elə bax bu günlərdə bu ərazilər işğal edilmişdi və qəhrəman Azərbaycan ordusunun Füzuli və soğovşan tærtər istiqamətindəki uğurlu əməliyyatlardan sonra Ermənistan bu əraziləri tərk etməyə məcbur olub. Artıq mina, mina axtarma əməliyyatlarına Anama və Azərbaycan ordusu ilə yanaşı Fövqəladə Hallar Nazirliyi də qoşulub. Elə bizim həmsöhbətimiz də bu barədə bizə qısa məlumat verəcək. Özünü təqdim edin. Fövqəladə Hallar Nazirliyi Xüsusi Risklərlə Xلاص Əməxidmatinin Minalardan Təmizləmə Qrupunun Komandiri Baş Leytenant Süleyman Ədarov. Zəhmət olmasa qısa məlumat verin. Nə işlər görülür? Fəaliyyətin əsas məqsədi nədir? Buyurun. Geyd elədiyiniz kimi, digər dövlət orqanları ilə yanaşı, Fövqəldə hallar Nazirliyi də yanvar ayından etibarən işğaldan azad olmuş ərazilərdə ərazilərin minalardan təmizlənməsi tapşırıqlarına qüvvə və vasitələri cəlb edilmişdir. Bu məqsədlə Nazirliyin xüsusi risklərlə xilas etmə xidmətinin istehkam və protexnik bölmələrinin şəxsiyyətindən ibarət minalardan təmizləmə qrupları formalaşdırılmış və mülki müdafiə qoşunlarının tibbi təxliyə qrupları ilə birgə bölgəyə ezam edilmişdir. Onu da qeyd eləyim ki, Minalardan təmizləmə qrupunun şəxsi heyəti Türk Silahlı Qüvələrində müvafiq kurslar keçmiş və beynəlxalq dərəcəli sertifikatlarla təmin edilmişlər. Bir sualımız da, bax indi siz özünüz dəfələrlə bizə məlumat verdiniz ki, partlayamam şərbəli fürsətlər, minalar tapılır və əhaliyə də bir xəbərdarlıq eləmək istəyirsiniz. Biz süjet hazırlamışıq, amma indi canlıdan da biz öz əsas tövsiyələrinizi bildira bilərsiniz mütəxəssis kimi? Çox düzgün qeyd elədiniz, edilə, fürsətdən istifadə edərək Fövqəladə Hallar Nazirliyi orlaraq vətəndaşlarımıza çağırış çağırış eləmək istəyirik. Qoyulan qaydalara riayət etsinlər polis nəzarət postlarından yayınara işğal olan azad olmuş ərazilərə keçməni dayandırsınlar. Əlbəttə ki, bu onların həyat və sağlamlıqları üçün nəzərdə tutulub, başa düşüləndir. Vətəndaşlarımız, həmvətənlərimiz öz doğma dedəbaba yurdlarına geri dönmək istəyir və onların yaxınlarının, qohumlarının, dünyasını dəyişmiş yaxınlarının, qohumlarının məzarını ziyarət etmək məqsədilə polis nəzarət postlarından yayınıb keçirlər. Ancaq bir daha bunu düşünsünlər şuurlu şəkildə dərk etsinlər və bu əməllərə son qoysunlar. Gördüyünüz kimi tək bizim nazirlikdə bütün adiyatı qurumların qüvvə və vasitələri tam səfərbər olunub. Tam təmizləmə işləri yekunlaşdıqdan sonra həm vətənlərimiz həm vətənlərimiz öz doğma dedəbaba yurdlarına geri dönəcəklər. Ayda bunu da bildirmək istidirəm ki, biz özümüz də gələrkən burda təhlükəsizlik qaydaları ilə bir daha tanış olduq, imzaqladıq və qoyulmuş o xüsusi xətlərdən kənara çıxmadıq. Çünki məqsədimiz budur ki, düşməni sevindirmək olmaz və tezliklə inanırıq ki, həm Fövqəladə Hallar Nazirliyinin, həm digər qurumların təmizlədiyi bu ərazilərdə qaydışın dirsəlişi hissə təqdim edəcək. Hələlik bu qədər, ətraflı reportajları göndərəcəyik. Təşəkkür edirəm şöhrət sizə və müsahibənizə.